Salam Meleki, adım Fuat'dır, Azərbaycan vətəndaşıyam, Gəncə sakinliyəm. 4 aydır ki, müraciət eləmişik Mart ayının 25-dən İstanbul'da yerləşən səfirliyimizə. 4 ay bundan əvvələ qədər yaxşı idi, yəni bu bir həftə əvvələ qədər. Yəni səhətimiz normal idi. İndi bir həftə bundan əvvəl səhətimlə əlaqədar biraz problemlər çıxdı. Kars şəhərində burada araşdırma xəstəxanasına da getdik, cərrahiyyə şöbəsinə. Təcili əməliyyat lazımdır dedilər mənə. Burada da yəni doğmalarımız olmadığına görə bıçaq altına yatmaq istəmədik. Aidiyyatı qurumlara Kars şəhərindəki səfirliyimizin nümayəndələrinə də vəziyyətimi bildirdim. Yenə də gözdə deyirlər, hələ də bir ay deyirlər, bir ay yarım deyirlər. Yəni kimə müraciət edəyək onu da demirlər. Yəni bu vəziyyətdə mənə təcili əməliyyat lazım olan vəziyyətdə yəni kimə müraciət edəcəyimizi bilmiriyik. Burada mənim kimi xəstəsi olan var, qadın uşağı olan var. Burada mən gözümün şahidi oldum, yəni zorla nəfəs alan, xərçəng xəstəsi olan həm vətəndaşlarımız var. Ki onlar da hələ ki biz yəni qaldığımız ortamda belədir. Yəni heç kim iğnələrdir, dərmanlardır, ancaq ağır kəsicilərlə dözməyə çalışıram hələ ki. Xahiş edirəm, buradakı məndən başqa da vətəndaşları bir nəzərə alsınlar. Yəni bizim də bu şey dayanmaq da gücü azalır millətimizdə, vətənlərimizdə. Xahiş edirəm, buna bir xayrət olsunlar. Xayrət çıxsınlar tamam. Ya o Azərbaycanlıların əşyalarıdır, neçə günlərdə otellərdə qalıblar. Salam hamıya salamlar olsun. Hal-hazırda İdil şəhərindəyik. Burada var, qadınlar var, uşaqlar var, yaşlı var. Tələbələr var. Naxçıvanla İdil şəhərindəyik. Naxçıvan sərhədi bizim səfirlikdə açmır. Telefonları da çıxmır. Qapını da açmır. Anı, qardaş, sən neçə gündür buradasan? 4 aydır mən buradayam. Bir dənə köməni bir olmalı peşinə doğru. Prosti bir dənə yolları açsınlar, çeyiz Naxçıvan tərəfdən çıxar gedəyimiz işimizə. Bizim uşaqların hamısı getdi, bir dənə yəni mən qaldım burada. İndi də hamı yığılıb buraya neçə vaxtdır. Bir dənə bizə yəni çeyiləsin, qapıyasın ki, çeyiz Naxçıvan tərəfdən çıxar gedəyimiz işimizə gedək. Şu an mənim dədəm xəstədir, yoldaşım xəstədir.